Salam, hər vaxtınız xeyir. Gözəl Pastevi izləyiciləri. Mən Maksud Mahmudov həmşəkimi sizin qarşınızdayım. Bəli, gözəl izləyicilər. Mənə bir son bir həftə, bəlkə deyərdim, gündə bir 10 dənə, 15 dənə hər bir yandan zəng olur ki, Maksud Mahmudov, niyə belə efirə az çıxıb qısa metrajlı videolar bıraxırsan? Mənim izləyicilərim, dostum, qardaşım Süleyman Süleymanın Pastevi izləyiciləri. 51 yaşım var. Səhhətim ucə icazə vermir. Allah Teala bu diktatura rejimin evini yıxsın ki, məni kimi bəlkə bir 100 minlərlə adamlar baş götürüb vətəndən qaçıblar. Bir gün vağzalda, bir gün hostunda, bir gün oteldə, bir gün evdə qala-qala səhhətim bildirir. Həm özüm şəkərim, həm də biraz ciyərlərimə su gəlib. Allah Teala bunların belasını versin. Ona görə izləyicilərim, biraz evdə gec-gec çıxıram, hələ biraz müalicəmlə məşğulam. İnşallah söz verirəm, biraz yaxşı olun, mütəmadi sizlərə hər gün 2 dənə video çəkib Pastevi kanalını göstərəcəm. Hə, əzləyicilər, keçəyin əsas məsələyə. Heydər Əliyev, İlham Əliyevin atası. Atalarda misal var, deyər, uşaq dayısına oxşayır. Bunu hamımız bilmişsiniz. Amma mən deyərdim ki, yox, İlham Əliyev əsl atasına oxşayır. Nə də bazlıqda. Yaz Maksud Mahmudov, bu nə də danışırsan? Vallahi mən düzgün deyirəm. Heydər Əliyev Moskvada Mərkəzi Komitədə işləyəndə bəlkə də çoxları bilir, bəlkə də çoxları bilmir. Lyudmila Zikina, SSR-nin xalq artisti, deyərdim bəlkə bir 25 il SSR-nin deputatı, çox tanınmış sənətçi. Cavanlıqda Heydər Əliyev ilə bir-birinin arasında məhəbbət olub. Hətta deyərdim ki, Zikina Zeynəb Xanlarova ilə rəqabətə gedib aralarında spor olub. Necə Zeynəb Xanlarova qızıl brilyantı sevirsə, Zikina da ondan dalaqalan olmayıb. Bugünkü gün onun brilyantı hərraclarda milyonlarla dəyərləndirir. Brilyant kolleksiyası olur, çox brilyantı sevən olub. O vaxtları Heydər Əliyev, səhv eləmirəmsə, Mərkəzi Komitədə 3-cü, 4-cü adam olub SSR-nin. Və Zikina ilə eşq məzarası yaşayıb. Deyicə də, bəsdir də, bu şəkili göstərmişsən, belə indi, Allah bilir haradan tapmışsan, nə yalandan danışırsan. Mənim əzləyicilərim, mən heç vaxt, mən baş götürüb Azərbaycandan çıxıb qaçandan sonra mən heç vaxt heç kimin haqqında yalandan məlumat verməmişəm. Deməli, Heydər Əliyev Zikinaya bir dənə belə Bakı Zərgərlik Zavodunda istehsal olunan brilyant kolye bağışlayır. 112 dənə üstündə brilyant qaş olur, obşi karatı olur bunun 51 karat, 51 karat təmiz brilyant. Ortasındakı bir qaş olur buradakı 3 karat, səhv eləmirəmsə, 14 dənəsimi, 14-15 dənəsimi olur karat yarımlıq, 1 karatlıq, hər cür qaşlar olur, hamısı ideal. 51 karat. O vaxtın qiyməti ilə çox dəyərləndirir bu. Deyəcəksiniz ki, indi bunu haradansa internetdən tapmışsan, bəli, göstərsən, subut elə ki, bunu Lyudmila Zikinaya Heydər Əliyev bağışlayıb. Baş üstə. İndi isə o kalyenin belə bir Moskvanın bir qəzetindən götürdüyüm belə bir məqaləni göstərəcəm. Gəlsə bəlkə bu düzülüb, qoşulub, ha, nə olar, bunu da yoxlayarıq, yazaq nədir? İzvesno, что Зыкина не раз бывала в Азербайджане. Когда Гейдар Алиев возглавил ЦКП Азербайджана, в каком-то году был сделан подарок Зыкине. На пороге также будет представлена малая набор ювелирных украшений, которые 112 бриллиантов. 112 бриллиантов. Я надеюсь, что вы тарсима дадим. Heydər Əliyev haçansa Zikina qonaq çağılır Bakıya, üstündə 112 dənə brilyant olan ən balacası 1 karat və
bir neçə dənə qızıl əşyalar, halbuki bu 51 karat olan kolye işlerinin ən bahası olub, zirkinəyə bağışlayıb. Yenə deyirsiniz ki, Maksud Mahmudov, bəsdir də, bu da yalandır, faktı göstər. Bunu Zikinanın ölməmişdən qabaq, bunu da saytlardan götürmüşəm mən, Moskva saytlarından, yazır. Niyə Oçin Simil, Prezident Azərbaycana, Qeydər Aliyev, Lyudmila Zikina? Deyirsiniz ki, bunun ona ne dəxli var? Mən hava bəyərdim, dedim ki, biz görmüşük uşaq, evdə deyirlər, dayısını oxşayır. Belə çıxır İlham Əliyev, əsl elə bazlıqda atasını oxşayır. Ve nitoka bazlıqda, siyasətdə də, hər bir şeydə də atasını oxşayır. Amma maraqlı bir şeydir də, 51 karat, mənim zərgəriyədən başım çıxır, 3 karat, 32 dənə karat yarım, yox, 1.4. Gəlir xırdalar dolur. Yəqin ki, bunun dəyəri, mən belə hesab eləyərəm. Rahat yox, yox, 1 milyona yaxın qiymət olar. Yenə izləyəcəyir, deyəcək ki, Maksud Mahmudov bizə fakt deyilə, bu boş şeydi, hardan götürmüşsən. Hə, keçək əsas məsələyə. Bir həftə bundan qabaq, Moskvanın Kanal 1, orada buz qəvariyyat qoydu sinlər. Andrey Malaxov güclü verişdi, mən həmiş ona baxıram. Orada bir veriş getdi. Deməli, bu Zikinanın qohumlu Pirmiyanicasını çağırıblar o söhbətə və oradakı mən qoy bir dənə tapım əzləyəcək. Mən sizə bunu göstərəcəm. Mən bilirsiniz ki, həmişə sizlərə qurbu olum. Doğrudan xoşlayıram faktdan nəyisə danışmağı. Mən istəyərdim bir siz də qulaq asasız. Bəlkə mən yalan deyirəm. Həyatda da ola bilər. Mən bu dəqiqə onu göstərəcəm sizə əzləyəcəklər. Həmin o Malaxovun buz qarayat verilişindəki. Bir istərdim siz də qulaq asasız. Özürüz. Сегодня здесь, в этой студии, племянница Людмилы Зыкиной Екатерина признала, что у нее все-таки осталось наследство от великой певицы, от великой тети. Это серьги, которые она хранит в банковской ячейке, и которые, по словам ее адвоката, могут стоить больше $2 миллионов. Михаил, да. Вопрос, уважаемый Дмитрий, уважаемые гости, наследники, все дело в том, что у Зыкиной был уникальный бриллиант размером 51 карат, который 51 находился... 51 карат. Это подарок президента Азербайджана Гейдара Алиевича Алиева, который был ей преподнесен. Он в охране. Вот какова его, интересно, сейчас судьба? Она его вот на него не чье наследство распространяется? Она его дома не держала. Подождите, так как мы случайно узнали, что у Екатерины в ячейке есть вот эти серьги, нет там ничего еще. Деməli, əzizlər, bunu mən demirəm, bu bir həftənin çıxışıdır. Deməli, 51 karat onu spesiyel yerdə saxladır qohumları, dəyəri milyonlardan yuxarı. Bax, mən bayaq göstərdiyim. Həmin bu brilliant kolyedən söhbət gedir. Raşot Ölüyün də milyonlardan yuxarı. İndi deyin görüb, mən üçüncü kərəm birəm. İlham atası da oxşayır oxşamı. Əbru Günnəşə, Cahangirin qızına. İndi də bu yaxınlarda uşaqlardan eşitdim. Kimdənsə görüşür. Görün də nə qədər, ən qədər var. Oy bilin, özü də şəhərdə böyüyüb, 6 nömrə məktəb böyüyüb, qutarıb, bazovu. Sərvəti Azərbaycanın töküb bu şov şortların, şov şortu, belə deyək də, şov biznesin, şov şortların ayağına. Dədəsi də verib də, 51 karat. Hə, Azərbaycan xalqı. Mən deyəndə ki, bax, baxma günə belə, bazlı brutlu şeydir bu da. Cavanlığı güclü olub, yenə o dünyadadır. Yəqin hərdən cikildəşirlər mobilliyinlə, Əliyevlə. Gör indi, əgər məhəbbətin gücünə bax ki, 51 karat brilliant kolye üstündə 14 dənə mi, ya 32 dənə. 32 dənə üstündə 1 karat 0.4, aşağısı 1 karatlıq qaşlar və lap aşağısında 3 karat. Bütün hamısını qoyublar. Əbəbə, o vaxtdan elə Azərbaycanın sərvəti dağılıb da və uşaq pulu necə veriyorsun? Hə?
Ha benim milletim. Uşaq pulu necə verir sizə? 2003'de 93'de 93'de deyir verilib o kalıya. 93. ildə Heydər Əliyev Azərbaycana gəlib prezident onda bunu qonaq çağırıb. Bu da özü yazır ki Zikinə. Öz məndən cavanlıq vaxtı kitabçasında bu da ölüb. Yazır ki ən güclü podarkaları mənə Heydər Əliyev verirdi. Hələm Zikinə boynunu alır. İndi gör bu allayamı, mən nə bilim, o birisindən bu birisindəmi. O vaxt yoxsa şov biznesi daha xoş deyib, Heydər Əliyev. Zeynabın özü, Zeynabda elə brilliantlar var. Görmüsən? Deyir, dünyanın xoşbəxti mənəm dünyada. Əlbəttə ki, mənə. Əgər Zikinəyə 51 karatlıq brilliant verilirsə, Zeynab xanlar o görsə, nələr verilir. Amma baxma, yenə kətcimizsə, yenə sədə qalıb da lazım olar. Baxın əzləyicilər, əgər bizim büdcənin pulları Zikinalara, Xanlarovalara, Əbri Günnəşlərə, Cahangirin qızlarına, nələrə, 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 nələrə paylanırsa, ay mən bədbəxt zavallı xalqım sizlərə qurbu olum. Hansı uşaq pulundan danışırsınız? Hansı pensiyadan danışırsınız? Hansı, mən nə bilim, qazinin pensiyasından mı, şəhidin mi pensiyasından mı? Qazi dünyasını dəyişir. Azərbaycanda 11 min manat verirlər, onu da 50-50-yə. Şəhid dünyasını dəyişir, ona da həmçinin 50-50-yə. Amma erməni şərəfsizin heç nə yoxdur. Bizdə hər şey var. 12 iqlimin 9-u Azərbaycandadır. Bizdə hər şey var. Neftimiz, qızılımız, pambığımız, hər şey Allah dağla bizə hər şey verib. Amma erməni dılğır şəhid öləndə faktla erməni bloger dedi. 140 min, 160 min dollar pulu verirlər neçə ilin əslində. İlk dəfə 30 min ya 20 min. Yaralananlara nə qədər, vuruşanlara nə qədər. Bizimkilər 11 min manat. Əlbəttə verməzlər. Əlbəttə uşaq pulu verməzlər. Əlbəttə pensiya verməzlər. Əlbəttə ki, dilivi qrup hakimiyyətə qarşı bir düzünü düşün, dilivi kəsib cibindən narkotik, bu biri cibindən tank çıxardarlar. Və Zikinalara, və Zeynab xanlara var, Əvru Günnəşlərə, həmin o Əmnəyin anasına mı deyim, təzə biri deyir, peyda olub bir dənə ona mı deyim, hələm nələr, nələr, nələr. Və bunlara bu brilliantları kim alıb versin? Mən hələm bu show business shortlarına deyirəm. Özündə, balalarında, ailəndə milyardlar yox, trilyardlar var. Hə, əz xaldım, nə durub qışqırırsınız? Azından ölürük. Nə durub gündə mitinglərə çıxırsınız ki, bizə uşaq pulu verin, bizə bunu verin, buzun. Yo, bizə heç nə lazım deyil. Nə qədər ki, bizlər dilimizi hərəmiz bir-bir qarnımıza soxub, deyəndə ki, sən yaxşısan İlham Əliyev, Mehriban Əliyevə, anam bacım, sən gözəlsən, sənin xəbərin yoxdur. Qurban olum, kömək elə də, Savetskidən didərgən düşdüm. Gəncə hadisələrində balalarıma çox iş verdilər. Torpağımı əlimdən alır. Siz bilmirsiniz, amma ətrafımız bilir. Nə qədər ki, biz bilirik ki, bunlar hamısını bilirlər. Biz qorxudan, mənim də başıma elə şey gəlib. Biz qorxudan düzü demək ki, balıq başından iylənər. Biz onu demirik, biz deyirik ki, valla sənə qurban olum. Atam qardaşım İlham Əliyev, ölüm ayağının altında, anam bacım, el anası Mehriban Əliyeva. Biz nə qədər ki, bu sözləri qorxumuzdan, yalandan, yaltaqcəsinə deyəcəksə, bunlar həmin 51 karatlıq brilliantları Zikinalara, Zeynab Xanlarovalara, Əbru Günnəşlərə, məndən Əminənin Cahangirin qızı ona mı, onlara mı çox paylaşalar əz xalqı. Düzünü deyənin burada yeri olmayıb. Düzünü deyənin yeri Bakı türmələri olub. Düzünü deyənlərin yeri o bayram var, dənizdə dedilər, boğuldu, öldü, onu kim olur. Düzünü deyənlərin o halbuki tərtər hadisələrində o kişi vardı, adı yadım, ay Allah, üzr istəyirəm, adı yadımdan çıxdı, maşın vurdu, hələ də komundadır. Düzü deyənlər onlar olurlar. Düzü deyənlər Məhəmməd Mirzəlilər, düzü deyənlər pornosunu qızının göstərdilər, adı nədir o, Cəmil Həsənli, düzü deyənlər döyülən Orxan Ağayevlər, düzü deyənlər bunlar, bunlar, bunlar. Hansı biz düzgünlükdən danışırıq? Biz heç vaxt düzgünlüklə, nə qədər ki, bir-bir qorxudan enimizdə oturub, bilirik ki, bunlar hamısı səhvdirlər, deyirik, sənə qurban olum İlham Əliyev.
sənə yalvarıram anam bacım Mehriban Əliyeva, sənin xəbərin yoxdur. Amma vilayətün, amma obirsün, amma Sahil Babayevin, ancaq Jek rəisin, ancaq icra başçının bizə zülüm verir. Biz nə qədər ki bunları deyəcək, haqq ədaləti eşidə bilməyəcək və görməyəcək. Sağ olun gözəl Pastevi izləyiciləri.